Salam dəyərli şagirdlər və əziz müəllimlər. Bugün həndəsiz silsilələr, sonsuz həndəsiz silsilənin cəmi izahını sizinlə paylaşacağım. İzaha keçməzdən öncə bildirmək istəyirəm ki, dərs və sınaq qrupuna qeydiyyat hələ də aktivdir. Qeydiyyatdan keçmək üçün gördüyünüz nömrə ilə WhatsApp-la əlaqə saxlaya bilərsiniz və dərsin izahına kiçik bir qeydlərlə başlamaq istəyirəm mən. Qeyd dəftəriniz yanınızda olsun, bu qeydləri götürün. Çünki dərs izahı boyunca, sualların izahı boyunca bu düsturların hər birindən istifadə olunacaq. Dəftərinizə qeyd edin ki, sizə də rahat olsun. B1, B2, B3, BN şəklində həndəs silsiləni işarə edirik. Birinci həddinə B1, N-ci həddinə BN deyirik. Burada Q silsilə vurğuda hər sonrakı həddi əvvəlki həddə bölməklə alınır. BN-in düsturu B1 vurulsun, Q üstü N çıxaq 1-dir. Məsələn, B5 deyirsə, yazacaqsınız ki, B1 vurulsun, Q üstü 5-dən 1 çıxanda 4. Və yaxud hər hansı K nömrəli həddlə əlaqəli göstərmək istəyirsə, məsələn, B5-i bərabərdir, BK yazıb, K-nın yerinə hər hansı bir ədəd, tutaq ki, B3 vurulsun, Q üstü 5-dən 3 çıxıb yazacaqsınız, Q kvadratı. Bu iki düsturun ikisindən də istifadə edəcəyi və həndəsi silsilədə orta həddin belə bir düsturu var ki, orta hədd bərabərdir, kənardakı iki həddin həndəsi ortası, yəni kök altında hasilləri. Və həndəsi silsilənin cəm düsturu SN bərabərdir. B1 vurulsun, Q üstü N, çıx 1, böl, Q, çıx 1. Q də heç vaxt 1 ola bilməz. Q 1 olsa burada həndəsi silsilə yaranmaz. Həndəsi silsilənin bir növü də sonsuz həndəsi silsilədir. Azala-azala gedəcək həmişə və sonuncu həddi göstərməyəcək sizə. Burada silsilənin cəmi sizdən tələb olunacaq. Uşaqlar, Q-nü tapmaqdan ötürü yenə də yuxarıdakı silsilə kimi B2-ni B1-ə bölməlisiniz. Q-nü tapandan sonra həndəsi silsilənin cəmi, əgər bu həndəsi silsilə sonsuz silsilədirsə, B1 bölünsün. 1 çıx Q şəklində ifadə olunacaq. Keçirik bir-bir suallarımıza. Qeydlərinizi yenə də deyirəm, götürün ki, bizə izahat boyu hər dəfə lazım olacaq və hər dəfə mən o düsturları yazmayacağım. Siz dəftərinizə baxıb elə qeyd edəcəksiniz. Yaxşı, başlayaq birinci sualda. Birinci sualda nə deyir? B3 verilibdə 6, B4 18 olarsa silsilənin vurğunu tapın. Silsilə vurğu üçün ardıcıl hədlərin bölünməsindən alınır demişdi. Yəni, 4-cü hədd özündən əvvəl gələn həddə bölünür. B4 bölünsün B3. B4-ün cavabını 12 verib, B3-ün cavabını 6. 12-ni 6-ya bölürük, cavab olacaq 2. Yəni, birinci sualın cavabı B variantıdır. İkinci sualda deyir, B4 və B5 verilib silsilənin vurğunu soruşur. Silsilə vurğu Q-dür. Sonrakı həddi özündən əvvəlki həddə bölməklə alınır. B5-i B4-ə böləcəksiniz. 20 bölünsün B4. Yəni, B4-ün cavabını 5 veribdi. 20 bölünsün 5, bərabərdir. 4 cavabınız olacaq D variantı. Üçüncü suala baxırıq. B1 verilibdir 162, B2 verilibdir 54. Biz artıq buradan Q-nü tapa bilərik. Q bərabərdir. İkinci hədd bölünsün birinci hədd. Yəni 54 böl 162. İxtisar edirsiniz, qalacaq 3-də 1. Deyir, silsilənin 6-cı həddini tap. B6-nı biz BN vurulsun, Q üstü N çıx 1 düsturuna əsasən. B1 vurulsun, Q üstü 6-dan 1 çıxanda nə qalır? 5. Bu düsturla gedəcəyik. B1-in cavabı 162 verilibdir. 3-də 1-in üstü 5 yazmalıyam. Uşaqlar, 3-də 1-in üstü 5, 162 vurulsun. 3-də 1 üstü 5, 1 üstü 5 elə 1 edir. 3 üstü 5 də 243. Bunlar ikisi də 81-ə ixtisar gedən ədədlərdir. 162-də ixtisar gedən də 81-ə 2, 243-ü 81-ə böləndə 3 düşəcək. Deməli, testin cavabı olacaq 3-də 2 cavab D variantı. 4-cü suala baxırıq. B1, B2 verilib, deməli, Q-nü tapa bilərik. Necə? B2-ni B1-ə bölməklə. B2 24-dür, B1-in cavabı 48-dir. 24-lə 48-i ixtisar edirik, qalır cavab 2-də 1. Həndəsi silsilənin 8-ci həddini soruşur, yəni B8-i B1 vurulsun. Q-nün üstündə uşaqlar 8-lə 1-in fərqi, yəni Q üstü 7 yazılacaq. B1-imiz 48-dir, vurulsun Q üstü, yəni 2-də 1 üstü 7-dir.
Bu da bərabər olacaq 48 vurulsun. Biri 7 dəfə öz-özünə vuranda elə 1, ikini 7 dəfə öz-özünə vuranda 128. Baxaq görək bunlar nəyə ixtisar edəcək. Uşaqlar ikisi də 16-ya bölünən ədədlərdir. Burada 3 düşəcək, aşağıda 16-ya böləndə 128-i neçə düşər? 8. 8-də 3 olacaq cavabımız A variantı. Keçirik 5-ci suala. B3-ü soruşur. B3-ün yerinə B1 vurulsun. 2 üstü neçə yazırıq? 3 ilə 1-in fərqi, yəni 2. B1-in cavabı 2-dir. 2-ünün cavabı 5-dir. Kökdə 5, kökdə 5-dir daha doğrusu. Kökdə 5-in kvadratı yazılmalıdır. Kvadratla kök gedir. 2 vurulsun 5, bərabərdir 10. Cavabımız olacaq A variantı. Keçirik 6-cı suala. 6-cı sualda sonsuz həndəsiz silsilə deyir. Uşaqlar, sonsuz həndəsiz silsilədə cəmi bir dənə düsturumuz var idi. Nə idi? B1 bölünsün, 1 çıx, 2. Deyir ki, 2-nün cavabı 3-də 2-dir. S-in cavabı 30-dur. B1-i tapın. Burada B1-i tapmaqdan ötürü çarpaz vuracağım. Yazmalıyam, S vurulsun, 1 çıxaq, 2. S-in cavabı 30-dur. Vurulsun, 1 çıx, 3-də 2. Uşaqlar, 1-dən 3-də 2 çıxanda eləyir 3-də 1. 30-u da 3-də 1-ə vurduqda cavab qalacaq 10, D variantı 6-cı sual. 7-yə baxaq. Yenə də sonsuz həndəsiz silsilədir. Sonsuz həndəsiz silsilənin bir dənə düsturu var. Bunda B1 bölünsün 1 çıxaq 2. Buradan B1-i soruşur. B1-i tapmaq üçün çarpaz S-i 1 çıxaq 2-yə vururuq. S-in cavabı 24-dür. 1 çıx, 2-nün cavabı 3-də 1-dir. 24 vurulsun. 1-dən 3-də 1 çıxandı cavab qalır 3-də 2. 3-dən 24-ü ixtisar apardıq 8. 8 dəfə 2 eləyir 16. Deməli, cavab olacaq Y variantı. Keçirik 8-ci suala. 8-də də yenə silsilənin cəmi soruşur. Özdə sonsuz həndəsiz silsilədir. Sonsuz həndəsiz silsilə sualları ən rahat suallardır uşaqlar. B1-in cavabı verilibdir 10-da 9. 2-nün də cavabı 10-da 1. İndi uşaqlar 1-dən 10-da 1 çıxanda elə 10-da 9 eləyəcək. Deməli, məxrəcin cavabı 10-da 9-dur. Elə sürətin də cavabı 10-da 9-dur. Sürətlə məxrəci bərabər olan kəsirlərin cavabı neçəyə bərabərdir? 1-ə bərabərdir. Deməli, 8-ci sualın cavabı olacaq D variantı. 9-a keçirik. Sonsuz həndəsiz silsilənin cəmini istəyir bizdə. S bərabərdir B1 bölünsün 1 çıxaq 2. Bu da bərabərdir. B1 2-də 1-dir. 1 çıx 2 də 4-də 1-dir. Yəni 2-də 1 bölünsün 1-dən 4-də 1 çıxanda 1 4-də 4-dür də. 4-də 1-dən 4-də 4-dən 4-də 1 çıxdığım zaman 4-də 3. Uşaqlar, o kəsir xəttini gəlin vurma kimi, bölmə kimi göstərək, sonra onu vurmaya çevirək. Çünki istəyirəm hamıya aydın olsun. Da burada ixtisarlarımız gedəcək, cavab qalacaq 3-də 2. 3-də 2 cavabı da Y variantındadır. 10-cu suala baxaq. Sonsuz həndəsiz silsilənin cəmini tap deyir. Sonsuz həndəsiz silsilənin cəmi B1 bölünsün 1 çıx 2-dür. Uşaqlar, 2-nü tapmaq üçün də qaydamız nədir? İkinci həddi birinci həddə bölürük. Bizdə ikinci hədd 2-dir, birinci hədd 3-dür. Yəni, 2 bölünsün 3. 2-nün cavabını bildik. Aparıb yuxarıda yerinə yazırıq. B1-imiz 3-dür. Baxın, birinci həddimiz B1-dir, 3. Bölünsün 1 çıx 2, yəni 3-də 2. 3 bölünsün 3-də 1. 3-ü 3-də 1-ə bölmək, 3-ü tərsinə çevirib 1-də 3-ə vurmaq deməkdir. 3-ü də 3-ə vurursunuz, cavabınız eləyir 9. A variantı. 11-ci suala davam edirik. 11-ci sualda da sonsuz həndəsiz silsilədən söhbət gedir. Nə oldu? S bərabərdir B1 böl 1 çıx 2. Birinci 2-nü bilməliyik. 2-nü tapmaq üçün B2-ni B1-ə bölmək lazımdır. İkinci həddimiz 6-dır. Birinci hədd 36-dır. 6-nı bölürük 36-ya. Deməli, 2-nün cavabı olacaq 6-da 1. Birinci həddimiz 36 olduğundan 36 bölünsün 1 çıx 6-da 1. Yəni, 36 bölünsün 6-da 5. Bunu da tərsinə çevirib vurmalısınız 5-də 6-ya. Belə olacaq. 36-nı 6-ya vuranda cavabınız 216. 216 bölünsün 5.
21'in içərisində 5 4 dəfə, 16'nın içində 3 dəfə, qalıq 1 qalır, 5-də 1 o da 10'da 2 deməkdir. Yəni 43,2 olacaq C variantı testimizin cavabı. Keçik 12-ci suala. Nə deyir 12-ci sualda? Deyir ki, birinci həddi 4'dür. Yazırıq B1 bərabərdir 4. Üçüncü həddi 16, B3 bərabərdir 16 olan həndəsi silənin ikinci həddini tapın. Uşaqlar, deməli, neyin əməliyik? İkinci hədd B2 bərabərdir. Kök altında B1 vurulsun, B3 yazmışdıq. Bu hər tərəfin kvadratı yüksəsi B2-nin kvadratı bərabərdir. Bu, müsbət mənfi olacaq yeri gəlmişkən. B1 vurulsun, B3 köksüz işləmin deyə kvadrata yüksəltdim. B1 4'dür, B3 16'dır, yəni 64. Siz düşünməlisiniz ki, nəyin kvadratı 64 edir? 8'in, bir də mənfi 8'in. Deməli, cavabınız olacaq Y variantı. 13'ə baxırıq. 13'də ikinci hədd 3'dür. B2 bərabər 3. 4-cü hədd 27'dir. Üçüncü həddi soruşur. B2, B3, sonra B4 gəlir. Burada ortadakı hədd B3-dür. Yəni, ortadakı bərabərdir. Kök altında digərlərin hasili. Birbaşa yazsam, ortadakının kvadratı bərabərdir. Kənardakıların hasili olacaq uşaqlar. Ortadakının kvadratı bərabərdir. B2 vur B4. B2-nin cavabı 3. B4-ün cavabı 27-dir. Cavab 81. B3-ün kvadratı əgər 81-dirsə, deməli B3 özü 9 və mənfi 9 ola bilər. Cavab Y variantı. 14-cü suala baxırıq. B6 verilibdir. 96. Sonra Q verilibdir. 2. B4-ü soruşur. B4 bərabərdir sual. Uşaqlar, bizdən belə bir düstur var idi. O tələb olunur burada. BN bərabərdir. BK vurulsun. Q üstü N çıxaq K. İndi BN deyəndə burada böyüyü B6 nəzərdə tutulur. Bərabərdir. B4 soruşulursa yazacağım B4. Vurulsun. Q üstünə nə yazmalıyam? 6 ilə 4'ün fərqini, yəni kvadratı. İndi B4-ü tapmaq üçün nə edəcəm? B6-nı Q-nün kvadratına bölməliyəm. B6 96'dır. Q2'dir. 2'nin kvadratı da 4. Deməli 96'nın 4'ə böləcəm. Cavab eləyəcək 24 və B variantı. 14-cü sual B variantı. 15-ci suala baxırıq. B1 verilib, Q verilib, B5 soruşur. B5 bərabərdir. B1 vurulsun. Q üstü 5 ilə 1'in fərqi. Yəni Q üstü 4. B1 3'dür, Q 2'dir, 2 üstü 4, 2 üstü 4 16'dır, yəni 4 dənə 2'ni götürüb bir-birinə vurmaq deməkdir. Cavabınız olacaq C variantı. 16'ya baxırıq. B2, B3 olarsa B5-i soruşur. Baxın, B2 mənfi 6'dır, B3 18'dir və sizdən B5-i soruşur. B5-i tapmaq üçün biz B1-i 2 üstü 4'ə vura bilərik. Və yaxud B3-ü tutaq ki, B3 verilibsə, B1 görürsünüz, yoxdur. B3-ü 2 üstü neçəyə vura bilərik? 5-dən 3 çıxanda 2-yə. Baxın uşaqlar, bununla bunun cəmi də 5 verir. Bununla bunun da cəmi 5 verir. Biz B1-i bilmirik, yəni bundan yox, bu düstudan istifadə eləyəcəyik. Deməli, B3 18-dir, vurulsun. Q-nü tapmaqdan ötürü də sonraki həddə, əvvəlki həddə bölün demişdik. Yəni, B3-ü B2-yə bölürsünüz. 18-i mənfi 6-ya bölündə düşür, mənfi 3. Gətirib burada yerinə yazırıq. Q-nün kvadratı, yəni mənfi 3-ün kvadratı. Onda olacaq 18 vurulsun 9, 18 ilə 9-a vuranda müsbət 162, yəni 16-cı sualın cavabı olur B variantı. Keçirik 17-yə. B-nin həndəsi hissəsində B5-i soruşur. B-nin düsturu var idi B-K, vurulsun Q üstü N çıx K. Bundan istifadə edəcəm. Çünki B5-i B3-ən ifadə etməliyəm. B3 vurulsun Q üstü neçə yazmalıyam? 5 ilə 3-ün fərqi kvadratı yəni. B3 4-dür, Q 3-dür, 3-ün kvadratı. 3-ün kvadratı 9. 9-u da 4-ə vururuq. Cavab 36. Aydındır mı? Öyrənə bilirsiniz mi? Keçirəm 18-ə. B8-i soruşur uşaqlar. B8-i tapmaq üçün B1-i 2 üstü 7-yə vura bilərsiniz. Yəni 8-dən 1-in fərqinə.
Deməli B1 aydın məsələ 2D1'dir. Deməli Q'nu tapmalıyam mən burada. Gəlin Q'nu aşağıda tapaq. B2 bölünsün B1 deməkdir. B2'miz 1'dir. 2D1 de B1'imizdir. 1 2D1'ə bölmək tərsində çevirib vurmaq deməkdir. Deməli Q2'dir. Aparıb burada yerinə yazsaq. 2D1'i vurmalıyam Q üstü 7'ye, yəni 2 üstü 7'ye. Uşaqlar 2'də 1 vurulsun, 2 üstü 7 eləyir 128 və ixtisarlar gedir, cavab qalır 64. Y variantı. 19-cu suala baxaq. Deyir ki, ardıcılıqlardan hansı həndəs sislədir? Uşaqlar, ümumiyyətlə, hər hansısa bir ardıcılığın həndəsi ya da ədədi sislə olduğunu yoxlamaq üçün onların ilk 3 həddini tapmaq kifayətdir. Məsələn, A variantına baxaq. Bn bərabərdir n kubu verilib. B1 neçə olacaq? 1-in kubu, yəni 1. B2 neçə olacaq? 2-nin kubu, n-lərin yerini 2 yazırıq, 8. B3 neçə olacaq? 3-ün kubu 27. İndi burada baxın, 1-dən 8-ə keçməkdən ötürü 8-ə vurulubdur. 8-dən 27-yə keçməkdən ötürü 8-də 27-yə vurulub. Yəni, fərqli-fərqli ədədlərə vurulur. Deməli, bu deyil. A variantı ola bilməz. B variantına baxaq. 2 üstə gəl 3 üstü n şəklindədir. B-nimiz. B1 bərabər olacaq 2 üstə gəl 3 üstü 1, yəni 5. B2 bərabər olacaq 2 üstə gəl 3-ün kvadratı. 3-ün kvadratı 9-dur, üstünə 2 gələndə 11. B3 bərabər olacaq 2 üstə gəl 3-ün kubu, yəni 27, üstünə də 2 gələndə 29. Əgər həndəs sislənsə, eyni ədədə vurulmalıdır. Burada vurulubdur. Q-nü tapsanız, B2-ni B1-ə böləcəksiniz. 11 bölünsün 5. Burada isə tamam fərqli ədəddir. Q-nü tapmaq istəsəniz, 29 bölünsün 11. Yəni, bunlar bir-birindən fərqli ədədlərdir. Deməli, bu olmaz. Həndəs sislə olmayacaq. C variantına baxırıq. Bn bərabərdir 2 üstə gəl 3 üstü 3n daha doğrusu. B1 bərabərdir 2 üstə gəl 3 vurulsun 1 eləyir 5. B2 bərabərdir 2 üstə gəl 3 vur 2. 8. B3 bərabərdir 2 üstə gəl 3 vur 3. 9. Üstünə də 2 gələndə 11. Buna baxın, bu artıq 3-3 arta-arta gedib. Bu olur ədədi sislə. Ədədi sislələr də axı topluyurdu ya da çıxırdı. Bu ədədi sislədir. Sonra baxırıq D variantına. Bn bərabərdir 2 vurulsun 3 üstü n. B1-i tapaq. 2 vurulsun 3 üstü 1, yəni 6. B2 bərabərdir 2 vurulsun 3-ün kvadratı 18. B3 bərabərdir 2 vurulsun 3-ün kubu 54. Baxaq. Burada 6-dan 18-i keçmək üçün 3-ə vurub, 18-dən 54-ü keçmək üçün 3-ə vurub. Görürsünüz, eyni ədədə vurub. Deməli, cavabımız olacaq D variantı. Keçirik 20-ci suala. Eyni ədədə vurmalıdır və yaxud da eyni ədədə bölməlidir. Həndəsizsə olması üçün. Birinci həddi soruşur. B5 verilibdir 9, Q verilibdir 3. Uşaqlar, biz B5-i B1 vurulsun, Q üstü 4 yaza bilirik. B5 9-dur, B1-i bilmirəm, Q üstü 4, 3 üstü 4, 81. Onda B1-i tapmaq üçün hasili məlum vuruğa böləcəm, ixtisar gedəcək, cavab qalacaq, 9-da 1, B variantı. 21-ci suala baxaq, deyir ki, ədədləri həndəsi sizlərin ardıcıl həddləri olarsa x-i tapın. Ardıcıl həddlərdir 7, 14, x. Uşaqlar, həndəsi sizlərdirsə bu 2 dəfə artıbsa, bu da 2 dəfə artacaq. Yəni, 2-yə vura-vura gedir. Onda x-imiz olacaq 14 vurulsun 2, 28 y variantı. 22-ci sualda da eyni qayda ilə 5, 10, x yazır. Həndəs sislədirsə, bu eyni bir ədəd dəfə artır və yaxud eyni bir ədəd dəfə azalmalıdır. İndi burada 2-yə vurubsa, deməli, 2-ci dəfə də 2-yə vurmalıdır. Onda x bərabər olacaq 10 vurulsun 2, 20. Yəni, B variantı. 23-ə baxaq. B2 verilib 6-da, Q verilib 3. İlk 5 həddin cəmini tapın, deyir. İlk 5 həddin cəmi üçün cəmi düsturundan da istifadə edə bilərsiniz və yaxud o 5 dənə həddi yazıb da tapa bilərsiniz. Birinci üsul.
Bax, 5 dənə həddiniz var, uşaqlar. Bunun ikinci həddi 6-dır. Q 3-dür. Q 3 olmaq bu demək ki, 3-ə vura-vura gedir. 6-nı 3-ə vuranda 18, 18-i 3-ə vuranda 54, 54-ü 3-ə vuranda 162. Onda əvvəlki həddi 2 olub ki, yəqin 3-ə vuranda 6 olur. İndi bunların cəmini bizdən soruşur. Silsilənin mahiyyətini başa düşün deyə belə yazdım. Deməli, 6 ilə 2, 8, 8-in üstünə 18 gələndə 26, üstünə 54 gələndə 80, üstünə də 162, 242. İndi ikinci solda düsturla gedəcəm. Düstur belə, cəm düsturu B1 vurulsun, 2 üstü N çıx 1, bölünsün, 2 çıx 1. İndi bizdən 5 həddin cəmini istəyirsə, S5-i tapmalıyıq. Yəni, B1 vurulsun, 2 üstü, 2 üstü 5, çıx 1, bölünsün, 2, çıx 1. 2 üstü, uşaqlar, B2 verilibdi, 3, 6 daha doğrusu, 2 də verilib 3, onda B1-imiz olacaq, B2-ni 2-yə böləcəyik 2. Deməli, B1-in yerinə 2 yazıram, 2-nin yerinə 3, 3 üstü 5, çıx 1, aşağıda 2-nin yerinə yenə 3, 3 çıx 1. Deməli, 2 vurulsun, 5, 3 üstü 5, 243 eləyir, 1 çıxanda 242. Bunu da 2-yə böləndə, 2-lər ixtisac edir, cavab qalır 242. Yuxarıdakı üsul düstursuzdur, aşağıdakı üsul düsturlandı. İkisini də öyrənməyinizdə fayda var, yerinə görə istifadə edərsiniz. Deməli, cavab D variantı 24-də keçirəm. B5 verilib, B7 verilib, silsilə vurğun tapın. Uşaqlar, B7-ni biz B5 vurulsun, 2 üstü 7-nin 5-in fərqi 2 kimi yaza bilərik. B7-nin cavabı 72-dir, B5 18 vur 2-nün kvadratı. O zaman 2 kvadratı bərabərdir, 72-ni 18-ə böləcəksiniz 4, deməli 2 bərabər imiş, müsbət mənfi 2-yə. Çünki həm müsbət 2-nin, həm mənfi 2-nin kvadratı 4-ü verir, cavab C variantı. 25-ə baxıraq. B-nin həndəs silsiləsində B1, Q verilibdir, B4-ü soruşur. B4, B1 vurulsun, Q üstü 4-dən 1-in fərqi 3. B1 108-dir, vurulsun, mənfi 3-də 1-in kubu. Kub olduğu üçün uşaqlara mənfi də deyiləcək, yəni mənfi 27-də 1. İxtisarla gedəcək, cavab qalacaq, mənfi 4, C variantı. 26-cı sualda deyir ki, cəmini tapın. Baxın, 16, 8, 4, 2 bu sonsuz silsilədə özdə azala-azala gedir. Neçəyə bölə-bölə gedib? 2-yə. Deməli, silsilə vurğun tapmaq üçün B2-ni B1-ə böləcəm. B2 ikinci hədd 8-dir, birinci hədd 16, ixtisar edirsiniz 2-də 1. Və onun cəmini soruşur. Sonsuz silsilədə cəm B1 bölünsün 1 çıx Q ilə hesablanırdı. B1 16-dır, böl, 1 çıxılsın, 2-də 1. Yəni, 16 bölünsün, 1-dən 2-də 1 çıxandı, 2-də 1. 16-nın tərsinə çevirib, 1-də 2-yə vurursunuz, cavab eləyir 32. Yəni, A variantı. 27-yə baxaq. B-nin həndəs silsiləsində B1 verilib, B6 verilib, silsilənin vurğunu tapın. B6-nı gəlin B1-lə görək necə göstərəcəyik. 6-dan 1 çıxırıq, 2 üstü 5-ə hasilə kimi göstərir uşaqlar. B6 64-dür, B1 2-dir, yazırıq 2 üstü 5. Deməli, 2 üstü 5-i tapmaq üçün 64-ü 2-yə böləcəm, edir 32. 32-ni də 2-nin 5 dəfə qüvvəti demək olduğunu bilirik. Deməli, 5-də gedir, qalır 2 bərabərdir 2. Cavab Y variantı. 28-ə baxaq. Sualla davam edirik. Ardıcılıqlardan hansı həndəsi silsilədir soruşur. Həndəsi silsilə olması üçün eyni bir ədəd dəfə artmalıdır ya da azalmalıdır. Yəni, eyni bir ədədə vura-vura getməlidir bunu. Uşaqlar, bu istəyir kəsr ədəd olsun, istəyir tam ədəd, fərq etməz. Yəni, birinci suala baxaq, birinciyə daha doğrusu. Birincidə deyir ki, xn bərabərdir 3n. 3 dənə həddini bilməlisiniz. x1-i, x2-ni, x3-ü. Ki, oradakı ardıcılığın həndəs silsilə olduğunu görə biləsiniz. N-in yerinə 1 yazırsınız, 3 vur 1 bərabərdir 3. N-in yerinə 2 yazırsınız, 3 vur 2 bərabərdir 6. N-in yerinə 3 yazanda 3 vur 3 bərabərdir 9. Baxanda görürsünüz ki, burada 2-yə vurubdur həndəs silsilə olanda vura-vura getməlidir. Yəni, burada 2-yə vurub, burada isə vurub artıq 2-də 3-ə.
Deməli, fərqli ədədlərə vurdu. Burada silsilə vurğu kimi baxsanız, fərqli-fərqli ədədlərdir. Ona görə bir həndəs silsilə ola bilməz. Hətta ədədi silsilədir, üstünə 3 gələ-gələ gedibdir. İkincidə xn bərabərdir 3 üstü n deyir. x1-i tapırıq, 3 üstü 1 bərabərdir 3. x2 bərabərdir 3-ün kvadratı 9. x3 bərabərdir 3-ün kubu 27. Fikir verin, 3-dən 9-a keçid edəndə 3-ə vurubdur. Burada 9-dan 27-yə keçəndə 3-ə vurub. Yəni silsilə vurğu 3 olan həndəs silsilə budur. İkinci cavabımız olacaq C variantı. Keçik 29-a. 29-cu sualda xn birincisində deyir ki, bərabərdir 1 böl n. x1-i tapırıq, 1 böl 2, 1 böl 1, yəni 1. x2 olacaq 1 böl 2, yəni 2-də 1. x3 olacaq 1 böl 3. Uşaqlar, silsilə vurğu fərqli-fərqli ədədlərdir. Görürsünüz, əgər silsilə kimi baxsanız, həndə silsilə kimi. Burada 2-də 1-ə vurubdur, burada isə vurubdur 3-də 2-yə görürsünüz, fərqli-fərqli ədədlərə vurur. Deməli, bu olmaz həndəsiz silsilə. İkinciyə baxırıq. Xn bərabərdir 2 üstü mənfi n. 2 üstü mənfi n-in anlamı 1 bölünsün 2 üstü n deməkdir uşaqlar. X1-i tapaq 1 bölünsün 2 üstü 1 bərabərdir 2-də 1. X2 bərabərdir 1 bölünsün 2-nin kvadratı 4-də 1. X3-ü də görməliyik ki, biz araşdıraq, görək bu həndəs silsilədir, yoxsa yox, n-in yerinə 3 yazdıq, 8-də 1. Fikir verin, burada 2-də 1-ə vurub, burada da 2-də 1-ə vurub. Deməli, eyni ədədə vura-vura gedir bunu. Onda silsiləmiz, həndəs silsiləmiz olur ikinci. Cavab olacaq Y variantı. 30-cu suala baxaq. 30-da yenə nə deyir? Həndəs silsilə olsun. Həndəs silsilə olması üçün eyni dəfə artmalıdır və yaxud azalmalıdır. Elə baxanda görürəm Y variantıdır. Nəyə görə? 6-dan 24-də keçmək üçün 4-də vurulub. 24-dən 96-ya keçmək üçün 4-də vurulub. Eyni dəfə artırsa və yaxud eyni dəfə azalırsa bu həndəs silsilədir. 31-ci sualda da eyni qayda ilə baxaq görək. Deməli, birincidə 4-ə vurulub, sonra 2-yə vurulub. Olmaz. B variantında 2-yə bölüblər, sonra 2,5-ə olmaz. C-də 2-yə vurub, sonra 1,5-ə vurub. Olmaz. D variantında birinci 3-ə vurub, sonra başqa bir ədədə vurub, kəsrə, yəni 12 bölünsün 9-a vurubdur. Cavabınız Y variantıdır, fikir verin. 3-dən 12 keçiddən ötürü 4-ə vurub, 12-dən 48-ə keçməkdən ötürü 4-ə, 4 dəfə arta-arta gedən həndəs silsilədir. Cavab Y variantı. 32-ci sualda davam edirik. Deməli, uşaqlar, B5, B6, B7, vur B8, vur B9 hasilini istəyir. B7-in cavabında kökdə 7 olduğu verdi. Kökdə 3 oldu, o daha doğrusu verdi. Uşaqlar, orta həddin düsturu var idi. B1, B2, B3. Ortadakı həddin kvadratı, düstur belədir ki, ortadakı həddin kvadratı kənardakı hədlərin hasilinə bərabərdir. Yəni, ondan eyni uzaqlıqda duran. İndi burada fikir versəniz, B7, B6 ilə B8-in ortasındadır. Ona görə B6 ilə B8-in hasili B7-nin kvadratı olacaq. Yəni, kökdə 3-ün kvadratı. B7 həmçinin B5 ilə B9-un da tən ortasında dayanan həddi. Yəni, B7, B5 və B9-a görə orta həddi. Ona görə B5, B9-un da hasili, yəni B7-nin kvadratı, yəni kökdə 3-ün kvadratı olacaq. Onda bizdə yekunda cavabımız kökdə 3-ün kvadratı, yəni 3, vurulsun kökdə 3-ün kvadratı 3, vur bir dənə də B7-nin özü kökdə 3 olacaq. Yəni cavabınız 9 kökdə 3. Orta həddin düsturundan istifadə etdik. 33-ə baxaq. Deyir ki, həndəs silsilədə B4 verilibdir kökdə 3. Və bizə deyir ki, onun ilk 7 həddinin hasilini, yəni B1, B2, B3, B4, B5, B6, B7-ni tapın. Ortadakı hədd B4-dür, görürsünüz.
Bunun cevabı çökdü 3'dü. B4, B3 ile B5'e göre ortadadır. Ona göre B3 ve B5'in hasili B4'ün kvadratı olacak. Yani çökdü 3'ün kvadratı. Sonra B2 ile B6'ya göre B4 yine ortadadır. Ona göre B2'ni B6'ya vuranda yine çökdü 3'ün kvadratı olacak. B1'i B7'ye vuranda yine de B4'ün, yani ortadaki həddin çökdü 3'ün kvadratı olacak. Onda yekunda baxaq görək ne olur? Çökdü 3, yani B4. Vurulsun çökdü 3'ün kvadratı, kvadratla çök gedir 3. Çökdü 3'ün kvadratı yine 3. Vurulsun yine çökdü 3'ün kvadratı 3. Cevabımız olacak 27 kökdə 3. Cevab B variantı. Keçirik 34'e. Eyni tipli sualdır uşaqlar. Yaxşı olar ki, özünüz yazın, sonra mən yazandan yoxlayın. Görək, tam başa düşdünüz mü? B3 bərabərdir, kök altında 7'dir. İlk 5 həddin hasilini soruşur. Yəni B1, B2, B3, B4 və 5. Ortadakı hədd B3'dür və B3'ün cevabı kökdü 3'dür. Deməli, B3 bərabər olacaq B2 ilə B4'ün hasilinə. B2 ilə B4'ün, daha doğrusu B3'ün kvadratı, B2 ilə B4'ün hasilini, onu da yazacağım, kökdü 7'nin kvadratı. Sonra B3, B1 ve 5'e göre ortada dayanan həddi, yine B1, B5'in hasili B3'ün kvadratı olacak, yani kökdü 7'nin kvadratı. Onda yekunda cevap B3'ün cevabı kökdü 7, digər B2 ilə B4'ün hasilinin yerine kökdü 7'nin kvadratı, kvadratla kök gedir 7 yazacağım. B1, B5'in hasilini de yeni kökdü 7'nin kvadratı, yani 7, cevabınız olacak 49 kök altında 7. A variantı. 35-ci sualda deyir ki, həndəsiz hissədə B7 çıxılsın B1 18-dir. Uşaqlar, gəlin B7-nin açılışını yazaq. B7, B1 vurulsun. 2 üstü 6 deməkdir. Çıx B1-i də olduğu kimi yazıram. Buradan B1-i ortaq vuruq çıxardıram. Qalır 2 üstü 6, çıx 1. 2-nün də cavabını 7 verib. Deyir ki, onun ilk 6 həddinin cəmini tapın. Baxaq görək 6 həddin cəmində bizdən nə tələb olunur. S-nin düsturun birinci yazıram sizə xatırlatma etmək üçün. B1 vurulsun 2 üstü n çıx 1 böl 2 çıx 1. Deməli S6-nı soruşur da bizdən 6 həddin cəmi olacaq. B1 vurulsun 2 üstü 6 çıx 1 böl 2 çıx 1. Fikir verin uşaqlar, B1 vurulsun 2 üstü 6 çıx 1'in cevabını mən tapmışam yuxarıdakı ifadədən 18'dir. 2'nin də cevabının 7 olduğu verilmişdi. Gətirib yerinə yazırıq. 18 bölünsün 6 və cevabımız olur 3. Cevab B variantı. Keçirik 36-cı suala. 1 bölünsün kökdə 2 və s. Sonsuz həndəsiz hissəsinin cəmini tapın deyir. Sonsuz həndəsiz hissədə cəm düsturu S bərabərdir. B1 bölünsün 1 çıx 2-dür. Aydın məsələ ki, B1 1-dir bizdə. B2 də 1 bölünsün kökdə 2-dir. Deməli, 2-ni bilməliyim. 2-nin qaydası B2-ni B1-ə bölməklə tapılır. 1 böl kökdə 2-ni 1-ə böləndə elə özü qalacaq. 1 böl kökdə 2. Gətirib yerini yazırıq. Bərabərdir. B1-in cevabı 1, bölünsün, 1 çıxaq. Uşaqlar, 1 böl kökdə 2 deyil. 1 böl kökdə 2-ni irrasionaldan azad edilsək, rahat həll edirik. Kökdə 2-yə vursaq sürəti də, məxrəci də. Sürət kökdə 2 olacaq. Məxrəci kökdə 2-yə vuranda kökdə 4, oradan çıxacaq 2. 2-ni yeni kökdə 2 böl 2 yazıram. 2 rahat ortaq məxrəci gətirək. Deməli, ortaq məxrəcimiz olacaq o zaman 2. 2-ni də 1-ə vuranda 2 çıx kökdə 2. 1 bölünsün yazdığı üçün bu tərsinə çevrilməlidir. 2 bölünsün 2 çıx kökdə 2. Məxrəcdə irrasional ədəd saxlamaq olmaz. Həqiqi ədədlər bölməsindən bilirik. Bunu qoşmasına vurmalıyıq. Sürəti də məxrəcdə ki, məxrəc kökdən azad olunsun. Vurduğumuz zaman A çıx B, A üstə gəl B, yəni kvadratlar fərqi düsturum verir. Yəni 2-nin kvadratı çıxılsın, kökdə 2-nin kvadratı. 2-nin kvadratı 4, kökdə 2-nin kvadratı 2 çıxanda 2 olur. Sürətdəki 2 ilə də ixtisar etsəniz, cavabınız qalacaq 2 üstə gəl, kökdə 2. Yəni cavab D variantı.
37-ci sualda deyir ki, N həddinin cəmi düsturu ilə verilən həndəsiz hissələrinin ikinci həddini tapın. Yəni, B2-ni. Uşaqlar, ilk öncə S1-i tapaq. S1 bir həddin cəmi, yəni elə birinci həddə bərabərdir. 3 çıx, 3 üstü, 1 çıx, N-in yerinə 1 yazırıq. Yəni, 3 çıxılsın, 3 üstü 0. 3 üstü 0, istənilən ədədin qüvvətində 0 yazılıbsa, mənası 1 deməkdir. Deməli, B1 birinci həddimiz 2-dir. İndi S2 tapaq. S2-ni də tapmaqdan ötürü N-in yerinə 2 yazacaq. 3 çıxılsın, 3 üstü, 1 çıx, 2. Yəni, 3 çıx, 3 üstü, mənfi 1. 3 üstü, mənfi 1 o deməkdir ki, 3-ün tərsini yaz. 1 bölünsün 3. Bu da ortaq məxrəcə gətirdikdə 3-də 8 olacaq. S2, B1 ilə B2-nin cəmi anlamındadır. Baxın, B1 ilə B2-nin cəmi 3-də 8-dir. B1-in də 2 olduğunu mən artıq tapmışam. Onda B2-ni tapmaq üçün 3-də 8-dən çıxmalıyam 2-ni. Cavab olacaq. Ortaq məxrəcə gətirdikdə 3-də 8 çıx, 3-də 6. Onda cavabı 3-də 2. Cavab C variantı. 38-ə baxaq. Deyir, hisslənin birinci həddi verilibdir. Yəni, ikinci həddi daha doğrusu. İkinci həddi verilibdir 5. İlk 3 həddinin hasilini tap. Yəni, B1, B2, B3. Orta həddin düsturundan istifadə edəcəyik. B2-nin kvadratı B1 ilə B3-ün hasilinə bərabərdir. B2-nin cavabı özü verilibdir 5. B1 ilə B3-ün yerinə B2-nin kvadratını, yəni 5-in kvadratı yazılacaq. Onda B2 5-dir. Digər ikisinin hasili də 5-in kvadratı, yəni 25-dir. Cavab eləyəcək 125. Yəni B variantı. 39-cu suala baxırıq. Həndəsiz hissələrin ikinci həddi 3 olarsa, yəni B2 bərabərdir 3. İlk 3 həddin hasilini tap deyir. B1, B2, B3 hasilini bizdən soruşur. Mən bilirəm ki, B2-nin kvadratı B1 ilə B3-ün hasili olacaq orta həddin düsturuna əsasən. B2-nin cavabı 3-dür. B1 ilə B3-ün də hasili B2-nin kvadratı, yəni 3-ün kvadratı da cavabımız 27, Y variantı. 40-a baxırıq. 40-da deyir ki, 729-da 2 ədədi bu həndəsiz hissələrin neçənci həddidir? Bilmirik həddin nömrəsini, ona görə BN ilə işarə edirik. 729-da 2. Amma biz baxanda görürük, B1 2-yə bərabərdir, B2 3-də 2-dir. Deməli, Q-nü tapa bilərəm. Q, B2 bölünsün, B1 deməkdir. Yəni, 3-də 2-ni 2-yə bölməliyəm. 2-yə böləndə də tərsinə çevirib 2-də 1-ə vursam, Q-nün cavabı 3-də 1-dir. Deməli, B-nin açılışını yazmalıyam. B-n, B-1 vurulsun, Q-üstü n çıxaq 1-dir. Burada bildiklərimizi yerinə yazırıq. B-1 2-dir, Q-3-də 1-dir, 3-də 1 üstü n çıxaq 1, bərabərdir 729-da 2-yə. Sağ tərəfdən və sol tərəfdən ikiləri ixtisar aparsaq, 3-də 1 üstü n çıxaq 1, bərabərdir 1 bölünsün 729. İndi bu misalı həll etmək üçün belə yaza bilərik uşaqlar. 3-də 1-i 3 üstü mənfi 1 kimi düşünüb, qüvvəti mənfiyə vursanız 1 çıxaq n-dir. 729-da 3 üstü neçə deməkdir? 81-i 9-a vuranda eləyir də, 3 üstü 6-dır, amma məxrəcdə deyənə 3 üstü mənfi 6 yazacaq. Onda 3-ləri apardığımız zaman 1 çıx n bərabərdir mənfi 6, deməli n-in cavabı olacaq 7. Əslində, 7-ci həddimiz 729-da 2 imiş. Deməli, 40-ın cavabı A variantı oldu. Keçirik 41-ə. 41. 41-də 4, üstə gəl 4-də 1, baxın 4, üstə gəl 4-də 1, üstə gəl 8-də 1, üstə gəl 16-da 1, üstə gəl nöqtələr. Siz baxanda görürsünüz ki, uşaqlar, 4-ü 4-də 1-ə keçirtməkdən ötürü 16-da 1-ə vurulub. Amma bu 4-də 1-dən sonra 8-də 1, 16-da 1, hamısı 2-də 1-lə vura gedibdir bunu. Deməli, bizim silsiləmiz, bu özdə sonsuz silsilədir nöqtələr qoyubsa, silsiləmiz başlayır bu 4-də 1-dən. Əvvəldəki 4 silsiləyə aid deyil. Haradakı eyni ədədə vura-vura gedir, yəni hasil eyni olur. Deməli, o zaman sizin silsiləniz başlayır. Bizim sonsuz silsiləmiz buradan başlayır.
4-ü olduğu kimi yazacağıq. Üzərinə həmin hissin cavabını gələcəyik. Sonsuz hissləni cəmi düsturu B1 bölünsün 1 çıxaq Q-idir. Bizim birinci həddimiz burada 4/1-dir. Hisslər 4/1-dən başlayır. Bölünsün, 1 çıxılsın. Q isə ikinci həddi birinci həddə bölməklə alınır. Yəni 2/1-ə vura-vura gedirsə bu Q-si 2/1-dir. O zaman olacaq 4/1 bölünsün 2/1. Bunları da ixtisar etsəniz cavab qalacaq 2/1. Aparıb yuxarıda yerinə yazsaq bərabər 4 üstə gəl S-in cavabını 2/1 tapdıq. Yəni 4/2 onluq kəsir şəklində yazsaq 4/5 D variantı. 42-yə baxırıq. 42-də də eyni qayda ilə 2-dən 4/1-ə keçməkdən ötürü 4/1-ə vurub, amma 2/1-dən 4/1-ə keçməkdən ötürü burada artıq hər birin 2/1-ə vurur. Deməli sizin hissləriniz başlayır bu 2/1 olan hissədən. Qarşıdakı 2 sizləyə aid deyil. Deməli buradan başlayaraq biz bu sonsuz hissələrin cəmini hesablamalıyıq, sonra qarşıdakı 2 ilə toplamalıyıq. Deməli, S-in düsturu nə oldu? Sonsuz silsilələrdə B1 bölünsün, 1 çıx, Q. B1 2/1-dir, böl, 1 çıxılsın, Q də ikinci həddi birinci həddə bölməklə alınır. Yəni, 4/1-i 2/1-ə bölürsünüz, 2/1 qalır. Yəni, 2/1 bölünsün, 2/1 və bunlar da ixtisar gedir, S-in cavabı 1-dir. Aparıb yuxarıda əvəzləmə etsək, onda 2 üstə gəl 1, cavabı alarıq 3, Y variantı. 42-ci testdə cavab Y olacaq, 43-ə baxırıq. 43-də nə deyir? Deyir ki, hədləri müsbət olan həndəsiz hissədə B3 9-dur. B5 isə 36-dır. Silsilənin ilk 5 həddinin cəmini tap. S5-i bizdən soruşur. S5-in düsturu B1 vurulsun, 2 üstü 5, çıx 1, bölünsün, 2, çıx 1. Deməli, uşaqlar, bizə Q lazımdır, bir də B1 lazımdır. Deməli, B5-imiz belədir. Gəlin, bunların açılışını yazaq ən yaxşı. B3, B1 vurulsun, 2 kvadratıdır. B5 isə B1 vurulsun, 2 üstü 4-dür. Bunları tərəf-tərəfə bölsəniz, ixtisarlar gedəcək. 2 kvadratdan 2 üstü 4 gedir, qalır məxrəcə 2 kvadratı. 9-da 36-yı ixtisar etsəniz, 1/4. Buradan 2 kvadratı bərabərdir 4, 2 bərabərdir 2. 2 2-dirsə aparıb yerinə yazsaq, B1-i tapa bilərik. 2-nin yerinə 2 yazanda B1 vurulsun 4, bərabər 9 olur birinci tənlikdə, yəni B1-imiz 9 bölünsün 4-dür. İndi cəm düsturunda yerinə yazaq. B1 9/4-dür, vurulsun 2 üstü 5, yəni 2 2-dir. 2-nin üstü 5, 32, ondan da 1 çıxanda 31. Aşağıya da baxırıq, 2-nin yerinə 2 yazanda 2 çıx 1. Bu olacaq 4-də. 9-u 31-ə vuranda 9, 27, 279. Məxrəcdə 1 olduğu üçün 1-ə böləndə qiymət dəyişməz. 279-u 9-a böləndə, 4-ə böləndə tam kəsir hissəsini ayırmalıyıq. O da eləyəcək 69, tam 4-də 3. Yəni cavabımız olacaq C variantı 43-də. 44-də baxırıq. B3 verilib, B5 verilib, silsilənin ilk 5 həddinin cəmini soruşur. B3-ə baxırıq. Uşaqlar, bunu ardıcıl da yaza bilərik. Baxın, belə də yaza bilərik. Gəlin, başqa bir qayda ilə deyim. B1, B2, B3, B4 və B5. Bizə verilib B3 12-dir. B5 48-dir. Buradan bura keçməkdən ötürü 4-ə vurulubdur. 4-ə vurulub, ortada bir dənə də hədd varsa, demək, hər biri 2-yə vura-vura gedibdir. Deməli, ortadakı 24 olacaq. Başa düşdünüz də necə? Baxın, 12 2-yə vurulsun, sonra 24 2-yə vurulsun ki, 48. Əvvəlki hədləri də tapanda 2-yə bölə-bölə gedin. Çünki tərsdən gedirsiniz, axı bu tərəfə doğru gedəcəksiniz. Onda 6, 6-nı 2-yə böləndə 3 və bunların cəmini bizdən istəyir. Bunu da düstursuz formada göstərdi. Deməli, bu oxşarəsini silirəm sizin fikrinizi dağıtmasın deyə. 3-ən 6, 9, 9-un üstünə 12 gələndə 21, 21-in üstünə 24, 45, 45-in üstünə 48-də cavab eləyəcək 93.
Bu da sizin digər üsulunuz. Hansından istəyirsiniz çədə bilərsiniz. 43 konkret üsulundan getdi. 44-ü isə belə məntiq üsulundan getdi. Həndəsi silsilədə B7 bölülsün B3. B7-nin açılışı B1 vurulsun 2^6-dır. B3-ün açılışı isə B1 vurulsun 2-nün kvadratıdır. Bu bərabərdir 4-ə. Uşaqlar ixtisar eləyəndə 2^6-nı 2^2-yə böləndə qalır 2^4 bərabərdir 4. Hər tərəfdən kök alsanız 2 kvadratı bərabərdir 2-yə. Bu belə. İndi B2-ni veribdir. B2 bərabərdir 3. B4-ü soruşur. B4-ü B2 ilə əlaqəli. B2 vurulsun 2^4 ilə 2-nin fərqi kvadratı yaza bilərsiniz. B2-nin cavabı 3-dür. 2 kvadratının da cavabını mən 2 tapmışam. Onda cavabımız eləyir 6. A variantı. 46-ya baxaq. B4, yəni B1 vurulsun 2^3 deməkdir. Bölünsün B2, yəni B1 vurulsun 2. Bərabərdir 9-a. İxtisarlar gedəndə qalacaq 2 kvadratı bərabərdir 9. Yəni 2 kvadratı 9-a bərabərsə 2 müsbət mənfi 3-dür də. B4 verilibdir uşaqlar 108-dir. B3-ü soruşur. B4-ü biz B4 bərabərdir B3 vurulsun 2 şəklində yaza bilərik. B4 108-dir. B3-ü mən bilmirəm. 2-nin yerinə müsbət mənfi 3 yaza bilərəm. Onda B3-ümüz olacaq. 108-i müsbət 3-ə böləndə 36, mənfi 3-ə böləndə mənfi 36. Müsbət mənfi 36, C variantı 46. 47-ci suala davam edirik. Açılışların yazacağı uşaqlar B1 öz yerində. B2-nin yerinə B1 vurulsun 2^1 bərabərdir 12. B3 öz yerində, yox, B3-ü də açıq gəlin. B3-ün yerinə B1 vur 2 kvadratı yazım. 2 vurulsun, B4-ün yerinə də B1 vurulsun 2 kubu yazım, düzdürmü? İndi birinci tərəfdən B1 ortaq vuruq çıxarsam 1 üstəcə 2 bərabərdir 12 qalacaq. İkincidə B1-lər ixtisar gedir. 2 kvadratı ilə 2 kubu ixtisar gedəndə birinci tərəfdə 1, ikinci tərəfdə 2 vurulsun 2 qalır. Yəni 2-nün cavabının 2^1 olduğunu alıram. Bu belə. Bunu da gətirib bu tənlikdə yerinə yazsam B1 vurulsun 1 üstəcə 2^1 bərabərdir 12. Yəni B1 vurulsun 2^3 bərabərdir 12. B1 bərabərdir 8 olar. Silsənin ilk 4 həddinin cəmini soruşur bizdən. Düsturla da gedə bilərsiniz, düstursuz da. B1-imiz əgər 8-dirsə, ikinci həddimiz 2^2-dir. 2^1-ə vuranda 4 olacaq. Üçüncü həddimiz 4-ü 2^1-ə vuranda 2. Dördüncü həddimiz isə 2-ni 2^1-ə vuranda 1 və bunların cəmi soruşulur bizdən. 12, 14, 15. Düsturla da yaza bilərsiniz, fərq etməz. Kiçik sayda hədd soruşur deyə heç düstur yazmağa ehtiyac görmədim. 48-ə baxırıq. B3-ün yerinə yenə açılışı yazaq. B1 vurulsun 2 kvadratı. Üstəcə B4-ün yerinə B1 vur 2^3 bərabərdir 72. Aşağıda yenə də B3-ün açılışı B1 vur 2 kvadratıdır. Bərabərdir 3 vurulsun. B2-nin açılışı B1 vur 2-dür. B1-lər ixtisar gedir. 2-ləri ixtisar aparanda sol tərəfdə 1-i qalır. Sağ tərəfdə təkcə 3 qalacaq. 2-nü tapdıq. İndi birinci tənliyimizə baxaq. Birinci tənlikdə B1 2 kvadratını ortaq vuruq çıxardıq. Onda qalacaq 1 üstəcə 2 bərabərdir 72. 2-nin qiymətini yazaq yerinə. 2 3-dürsə kvadratı 9 olacaq. 1-in üstünə 3 gələndə 4 bərabərdir 72. 4 dəfə 9, 36, 72 ilə ixtisar eləyəndə 2. Deməli, B1-imiz 2-dir. Bizdən nəyə soruşur? İlk 4 həddin cəmi. Birinci hədd 2-dir. Uşaqlar, 2 3-dürsə 3-ə hasilini tapmalıyıq. İkinci hədd 6, 3-ə vuranda 18, 3-ə vuranda 54. Deməli, 2 ilə 6-nın cəmi 8, 8-in üstünə 18 gələndə 36, 36 ilə 54 də bizə verir 36 ilə 54. Sanki nəyisə səhv yazdıq. Bir də toplayım. 2 ilə 6, 8, 8-in üstünə 18, 26, 26 ilə 54, 80. Cavabımız olacaq C variantı. 49-a baxaq. D
Deməli, B3, B4 üstə gəl, B2 18-dir. B4-ün açılışı B1 vur Q kubu, B2-nin açılışı B1 vur Q, bərabərdir 18. B3, B1 vurulsun Q kvadratıdır, üstə gəl B1 bərabərdir 9. Deməli, yuxarıdan B1 və Q-nü ortaq vurub çıxarsam, qalacaq Q kvadratı üstə gəl 1 bərabər 18. İkinci tənlikdən B1-i ortaq vurub çıxarsanız, qalacaq Q kvadratı üstə gəl 1 bərabərdir 9. Sonra nə edəcək? Bunları tərəf-tərəfə bölək. Böləndə Q kvadratı üstə gəl 1-lər gedir, B1-lər gedir, qalır bircə dənə Q. Sağ tərəfdə bölməliyəm, 18-i 9-a böləndə 2. İndi bunlardan hansınıza aparıb yerinə A yazıb B1 tapmağa ehtiyac yox imiş uşaqlar. Sizlən vurğun soruşurdu. O da 2 A variantı. Heç B1-ə ehtiyac olmadı. Keçik 50-ci suala. 50-ci sualda da açılışların yazacaq. B4-ün yerinə B1 vurulsun Q-nün kubu çıx. B2-nin yerinə B1 vur Q bərabərdir 24. B3-ün yerinə B1 vurulsun Q kvadratı, çıxılsın B1 bərabərdir 12. Sürətdən ortaq vuruq B1 vurulsun Q-nü çıxarsaq, qalacaq Q kvadratı çıx 1 bərabərdir 24. Sürət deyəndə, yəni ikinci tənliyə baxsanız B1-i çıxarsanız, qalacaq Q kvadratı çıx 1 bərabər 12. Yeni silsilən vurğun soruşur bizim, tərəf-tərəfə bölərək tapa bilərsiniz. B1-lər ixtisar gedir, Q kvadratı çıx 1-lər ixtisar gedir, yuxarıda ancaq Q qalır, sağ tərəfdə də 24-ü 12-yə böldüyünüz zaman cavab 2. Deməli, silsilə vurğumuz 2 imiş, 50-B variantı. Keçirik 51-ə. B3 verilibdir, 256. B5 verilibdir, 64. B7-ni soruşur bizdən. Sual. Uşaqlar B7-ni tapmaqdan ötürü bunların B3, B5, B7 bir-birinin eyni uzaqlıqda durduğunu görürük. Çünki 3, 5-dən 2 vahid soldadır, 7, 5-dən 2 vahid sağdadır. Yəni B5, B3 ilə B7-yə görə ortadakı həddir. Ona görə B5-in kvadratı bərabər olmalıdır B3 ilə B7-nin hasilinə. Yəni 64-ün kvadratı bərabərdir 256 vurulsun B7. 64-ün kvadratını gəlin 64 vur 64 yazaq ki, bir də hesablamaq məcburiyyətində qalmayaq. Biz sonra ixtisar edək. 64 ilə 256 gedir, burada qalır 4. 64 4-ə böləndə 16 bərabərdir B7. Demək 7-ci həddimiz 16 imiş, cavab B variantı. 52-yə baxaq. 52-də də eyni ilə. B2 verilibdir 6. B4 verilibdir 24. B6-nı bizdən soruşur. Yenə B2, B4, B6. Görürsünüz, indekslər 2 vahid art-arta gedib eynidir. Ona görə B4 orta hədd sayılır burada. B4-ün kvadratı bərabər olmalıdır B2 ilə B6-nın hasilinə. B4 24-dür. 24-ün kvadratını 24 vurulsun 24 yazıram. B2 6-dır, vurulsun B6. B6-nı hesablamaqdan ötürü 6 ilə 24 ixtisar edirəm 4. Bu tərəfdə B6 qalır, solda 24 vurulsun 4. Onda cavab olacaq 96, cavab D variantı 52-də. 53-cü sualla davam edirik. Deyir ki, həndəs sislədə B2 verilib, B3 verilib. Buradan Q-nü tapa bilərsiniz uşaqlar. P3 bölünsün, B2, yəni 6 bölünsün, 3 bərabərdir 2-dir. S12 böl S6-nı soruşur bizdən. S6. S12-nin açılışını biz nədir yazmışdıq? B1 vurulsun, Q üstü 12 çıx 1, bölünsün, Q çıx 1. S6-nın da açılışını belə yazmışdıq. B1 vurulsun, Q üstü 6 çıx 1, bölünsün, Q çıx 1. Deməli, buradakı ixtisarlara fikir versə, B1 ilə B1-lər gedəcək. Q çıx 1 ilə Q çıx 1-lər gedəcək. Sürətdə qalacaq Q üstü 12 çıx 1, məxrəcdə Q üstü 6 çıx 1. Burada da Q üstü 12-ni Q üstü 6-nın kvadratı kimi düşünək, biri də 1-in kvadratı kimi düşünüb. Kvadratlar fərqi düsturunu yazacağım uşaqlar.
Kvadratlar fərqi nədir? 2 üstü 6'dan bir dəfə biri çıxacağım. Bir de 2 üstü 6'nın üstünə biri gələcəm. 2 üstü 6 çıx birlər gedir. Qalır 2 üstü 6 üstə gəl 1. 2-nün də cavabının 2 olduğunu tapmışıq. 2 üstü 6 üstə gəl 1 hesablanmalıdır. 2-ni 6 dəfə öz-özünə vuranda 64. Üstünə də 1 gələndə 65 olacaq cavab D variantı. İndi keçirik 54-ə. 54-də də B2 verilib, B3 verilib, Q-nü tapmalıyam. Q-nü tapmaq üçün B2-ni B1-ə bölməliyəm. B3 verilib, verilənlərdən istifadə edək də. B3-ü B2-yə bölüm burada. Hansılar verilibsə onlardan istifadə etməliyik. 2 bölünsün 2 üstü. Uşaqlar, bu 7-ci dərəcədən kök altında 6-nı 2 üstü 6 böl 7 kəsir qüvvəti ilə yaza bilərik. Sürətdəki 2-ndi 2 üstü 1 yazaram. Böləndə üstlər çıxılırmı? 1-dən 7-də 6 çıxacam. Qalacaq 2 üstü 7-də 1. Bu belə. İndi keçirəm S14-ü S7-yə bölməyə. S-nin düsturuna əsasən S14 üçün mən yazmalıyam ki, B1 vurulsun, 2 üstü 14 çıx 1, bölünsün, 2 çıx 1. S7 üçün yazmalıyam ki, B1 vurulsun, 2 üstü 7 çıx 1, 2 çıx 1. İxtisarlara baxaq, B1-lər gedir, eyni yerdə dayananlar gedəcək. Qalacaq, 2 üstü 14 çıx 1, 2 üstü 7 çıx 1. 2 üstü 14-ü 2 üstü 7-nin kvadratı, 1 isə 1-in kvadratı kimi düşünüb müxtəsər vurma düsturuna görə açsam, olacaq 2 üstü 7 çıx 1, bir də 2 üstü 7 üstə gəl 1. Aşağıda isə 2 üstü 7 çıx 1. 2 üstü 7 çıx 1-lər ixtisar edəcək. Və qalacaq 2 üstü 7 üstə gəl 1. Q-nü neçə tapmışdıq? Baxaq, Q-nü 2 üstü 7-də 1 tapmışdıq. Bunun üstündə 7, üstə gəl 1. Uşaqlar, qüvvətlər vurulur belə olan halda. 7-də 1-i 7-yə vuranda ixtisar gedir. Qalır 2 üstü 1, üstə gəl 1. Cavabımız olacaq 3. Yəni C variantı. 55-də davam edirik. Uşaqlar, 55-də B4, B1 vurulsun 2 kubudur. Üstə gəl B5, B1 vurulsun 2 üstü 4-dür. Aşağıda yenə B4-ün yerinə yazıram B1 vur 2 kubu, bərabərdir 2 vur, B3-ün yerinə B1 vur 2 kvadratı. İndi bu ikinci tənlikdən B1-lər hər tərəfdən gedir. 2 kvadratına ixtisar etsəm, 2 üstü 1, yəni 2 bərabərdir 2 qalır. Bunu da aparıb birinci tənlikdə yerinə yazaq. B1 vurulsun 2-nün kubu, yəni 8, 2-nin kubu. Üstə gəl. B1 vur, 2 üstü 4, yəni 2 üstü 4, 16, bərabərdir 72 eləyir. Yəni 24, B1 bərabərdir 72-sə, B1 bərabər olacaq 3. Biz burada hər şeyi tapa bilirik. İlk 4 həddin cəmini soruşur. B1-imiz 3-dür, 2 2-dirsə 2-yə vuraraq, digər hədləri tapaq. 2-yə vuracam 12, 2-yə vuracam 24. Və bunların cəmi eləyəcək 36, bunların 2-si, bu da 9, topladıq 45 C variantı. 56-ya baxaq. B2, B1 vurulsun 2-dür. Üstəcə B3, B1 vurulsun 2-nün kvadratıdır. Bərabərdir 12. B5, B1 vurulsun 2 üstü 4-dür. Bərabərdir 3 vurulsun B4, B1 vurulsun 2 kubudur. İkinciyə baxırıq. B1-lər gedir. 2 kubu ilə 2 üstü 4 gedəndə qalır. 2 üstü 1 bərabərdir 3. İndi B1 vurulsun 2 deyir. 2-nün yerinə 3 yazıram birinci tənlikdə. Sonra B1 vur 2 kvadratı, yəni 9, bərabərdir 12. Buradan alıram 12, B1 bərabərdir 12, B1 bərabərdir 1. Nə soruşur bizdən? 4 həddin cəmi. B1-imiz 1-dir. 2, 3-dürsə 3-ə vurularaq digər hədlər tapılacaq 3. 3-ə vuranda 9, 3-ə vuranda 27. Bunların cəmini istəyir. Deməli, 1, 3... Eləyir 4, üstünə 9 gələndə 13, 13-ün üstünə 27 gələndə cavabı olacaq 40. Nəyisə düz yazmadıq. Nəyi düz yazmadıq uşaqlar? Deməli,
B1 vurulsun. Çü, ha, 55-ci sual. Mən 56-cı sualı yazırdım da. 56-cı sualın cevabı 40 A variantı. 55-ci sualın cevabını qeyd etməmişəm deyə yuxarıda düşündüm ki, o da. Düz yazmışıq. 56 cevap 40 A variantı. 57-ci suala baxırıq. 57-ci sualda B1 verilib, B3 verilib, silsiləni vurğun soruşur. B3-ü B1 ilə ifadə etsək, B1 vurulsun Q kvadratıdır. B3 4 kökdə 2-dir, B1 64 kökdə 2-dir, vurulsun Q-nun kvadratı. Kökdəkilər ixtisar gedir. Q kvadratını tapanda 4-ü 64-ə bölməliyəm. İxtisar gedəndə qalır 16-da 1. Əgər Q-nun kvadratı 16-da 1-dirsə, Q ola bilər müsbət mənfi 4-də 1. Keçik 58-ə. İlk 4 hədinin hasilini soruşur. 58-ci suala davam edirik. B3 verilibdir 2. B3-ün yerinə nə yazdıq? B1 vurulsun. Q-nun kvadratı bərabərdir 2-yə. B5, yəni B1 vur. Q üstü 4 bərabərdir 3-də 4. Uşaqlar bunu tərəf-tərəfə bölsək, B1-lər gedir. Q kvadratından Q üstü 4 gedəndə yuxarıda 1 qalır, aşağıda Q-nun kvadratı bərabərdir. 2-ni də bölməliyik 3-də 4-də, yəni 2-ni tərsinə çevirib 4-də 3-ə vurmalıyıq. İxtisar edəndə qalacaq 2-də 3. 1 bölünsün Q-nun kvadratı 2-də 3-dür, onda Q-nun kvadratı 3 bölünsün, 2 bölünsün 3-dür, yəni bu kəsin tərsi. Baxın, tərsinə çevirdik hər tərəfə. Buradan da biz aparıb B1-i tapa bilərik. Birinci tənikdə B1 vurulsun Q kvadratı, yəni 3-də 2 bərabər 2-dirsə, B1-imiz olacaq 2-lər ixtisar gedir və tənasüb kimi çarpaz vursanız 3 olur B1. Silsilənin ilk 4 hədinin hasilini soruşur. Birinci həd 3-dür. İlk 4 hədinin hasili, yəni B1 vur B2 vur B3 vur B4 soruşur. Deməli, uşaqlar nə edəcəyik? Bərabərdir. B1-i tapdıq 3-dür. Vurulsun. Q-nun kvadratı 3-də 2-dirsə, Q-müz olacaq. Müsbəti götürsək, 2 bölünsün 3 kök altında. Onda B2-müz olacaq. 3 vurulsun kök altında 2 böl 3. Bax, bu B2-dir. Bunu bir də kök altında 3 bölünsün, kök altında 2 bölünsün 3-ə, yəni kök altında 3-də 2-yə vururam. Onda cavabımız qalır 2. Sonra bunu bir də vururam kök altında 3-də 2-yə olur cavab 2 kök altında 3-də 2. 2 kök altında 3-də 2. İndi bunların hasili lazımdır bizə. Hasilinə də baxsaq, eləyəcək cavabımız 3, 3, 2, 2. Bu kənardakıları 1 vuraq, 36. Sonra kök altında 3-də 2-ni, kök altında 3-də 2-yə köklü hissələrdə 1 vursaq, kök altında 9-da 4 eləyir, ondan 3-də 2 çıxacaq. Və ixtisar etsək, 12 vurulsun 2, bərabər qalacaq 24. Cavab olur B variantı. 58-ə baxırıq. Deyir ki, A və B-nin hansı qiymətlərində bu ardıcılıq həndəssizlərdir. Həndəssizlə olması üçün ortadakı həddin kvadratı, yəni A kvadratı bərabər olmalıdır kənardakıların hasilinə. Bu eləyir 27. A bərabərdir kök altında 27 olacaq. Kök altında 27-ni də 9 ilə 3-ün hasili kimi ilə bayaqki kimi göstərsək, 9-dan 3 çıxır, kök altında 3 qalır. Üzdə müsbət mənfi. Yəni, müsbət mənfi A-mız müsbət mənfi 3 kök altında 3 olacaq. A-nın müsbət mənfi 3 kök altında 3 olan cavabı C variantı, cavab C. Bu demək ki, uşaqlar, məsələn, belə gedir də 3, sonra müsbət kökdə 3. Kökdə 3-ə vurulur, olur 3 kökdə 3, sonra bunu kökdə 3-ə vurur, olur 9, sonra kökdə 3-ə vuranda 27 kökdə 3, bu da B-ni bildirir. Əgər müsbətdirsə, müsbət olacaq 27 kökdə 3, A-nı mənfi almışıqsa, bu da mənfi olacaq. Cavabımız C variantı. 60-a baxaq, görək nə deyir. 60-da açılışlar yazacaq, digərlərində olduğu kimi. Deməli, B1 vurulsun, B11 yazmıram, B11-in yerinə yazıram, B1 vurulsun, Q üstü 10. Bərabərdir, kök altında 3 vurulsun, B9-un yerinə B1 vurulsun, Q üstü 8 yazıram. B1-lər ixtisar gedir, B1 vurulsun, Q üstü 10 ilə Q üstü 8 ixtisar gedsə, Q-nün kvadratı qalır. Bu da B1 vurulsun, Q kvadratı bizə B3-ü verir, cavab kökdə 3.
İndi bizə deyir ki, B1 vur B2 vur B3 vur B4 vur B5-i tap. B3-ün cevabı kökdə 3-dür. Biz nə demişdik? Ortadakı həddin kvadratı kənardakı hədlərin hasilinə bərabərdir. Eyni uzaqlıqda duranların. Deməli, kökdə 3-ün kvadratına bərabər olacaq B2 ilə B4-ün hasili və B1 ilə B5-in də hasili həmçinin kökdə 3-ün kvadratı, yəni 3-ə. Onda kökdə 3 vur 3 vur 3, 9 kökdə 3 ümumi hasil eləyir. 9 kökdə 3 Y variantı. 61-ə baxırıq. B2-nin yerinə B1 vurulsun, Q-nü yazırıq. B12-nin yerinə B1 vur, Q üstü, daha doğrusu B22-nin 21 yazırıq. Kökdə 2 vur, B19-nin yerinə B1 vur, Q üstü 18. B1-lər ixtisar gedir. Burada qalır B1-in 1-i. Bu Q üstü 21, bir də Q eləyir Q üstü 22. Bərabərdir, kök altında 2 vurulsun, Q üstü 18. 18-dən Q üstü 22 getdi. İxtisar getmək, bölmək deməkdir. Böləndə qüvvətlər çıxılar, Q üstü 4 qalar. Bu da bizə verir B5-i. B5 bərabərdir kökdə 2-yə. Deməli, bizdən soruşulur B3, B4, B5, B6, B7 hasilini. B5-in cavabı kökdə 2-dir. B5-dən eyni uzaqlıqda B4 və B6 dayanıbdır. B5, B4, B6-yə görə orta həddi. Orta həddinin üstünə əsasən kökdə 2-nin kvadratı olacaq. Yəni, B4 ilə B6-nın hasili, yəni 2. Eyni qayda ilə B3-dən B7-nin də hasili kökdə 2-nin kvadratı olacaq. Orta həddin kvadratı, yəni 2. Biz yekunda nə aldıq? Kökdə 2, 2, 2. Kökdə 2 vur 2 vur 2, yəni bu 4 eləyir. 4-də kökdə 2 vuranda 4 kökdə 2 cavab Y variantı. 62-ci suala baxırıq. Həndəsi silsilədə deyir Q2-2-2-2-dir. S7-635-dir. B1-i tap. Sadəcə olaraq açılış yazmalıyıq. SN-in açılışı belədir. B1 vurulsun, Q üstü N çıx 1, Q çıx 1. İndi S7 deyirsə 635 bərabər deyir. B1 vurulsun, Q üstü, Q 2-dir. 2 üstü 7 yazmalıyam. Çıx 1, bölünsün aşağıda 2, çıx 1. Uşaqlar, 2-dən 1 çıxanda 1 eləyir. Çarpaz vursam 635, elə 635 bərabərdir. B1 vurulsun, 2 üstü 7, 128 edir. 128-dən 1 çıxanda 127 və bunları 635-i götürüb 127-yə bölsək, cavab eləyəcək 5. Deməli, B1-in cavabı 5 imiş. 62-ci testin cavabı olur 5. 63-ə baxırıq. Eyni, SN-in düsturundan SN-i burada saxlayıram. Uşaqlar, həmin bu düsturdan istifadə edərək S5 yazmalıyam. Yəni, 484 bərabərdir B1 vurulsun. 2 üstü 5 çıxılsın 1, bölünsün 2 çıx 1. İndi burada 2-nün cavabını bilirəm, 3-dür. 484 bərabərdir B1 vurulsun. 3 üstü 5 çıx 1, bölünsün 3 çıx 1. Deməli, 3-dən 1 çıxanda 2, 2-ni çarpaz vuracam 484-ə. Bərabərdir. B1 vurulsun. 3 üstü 5, 81. 81-dən 1 çıxanda, daha doğrusu 3 üstü 5 uşaqlar 243, ondan da 1 çıxanda 242. Deməli, bununla bunu ixtisar eləsəm 2 qalır. B1-in də cavabı olur. 2 vurulsun. 2, 4. Deməli, testimizin cavabı olacaq. 4. Keçirik 64-ə. 64 ilə davam edirik. 64, 1 çıx, 3-də 2, üstə gəl 9-da 4, çıx, 27-də 8, üstə gəl nöqtələr qoyubdu və bu cəmi hesabla deyir. Gördüyünüz kimi bu sonsuz həndəsiz silsilədir və mənfi 3-də 2-yə vurularaq davam edir. Yəni, birinci həddimiz 1-dir, ikinci həddimiz aydın görünür, mənfi 3-də 2-dir. Q-nü tapmaq üçün B2-ni B1-ə böldükdə yenə mənfi 3-də 2 alınar. Heç yazmağa da ehtiyac yox idi. S-i soruşur bizdən. B1 bölünsün. 1 çıx Q. B1-in cavabı 1-dir. 1 çıxılsın. Mənfi 3-də 2 yazmalıyıq. 2 mənfi bizə müsbəti verdiyi üçün 1-in üstünə 3-də 2 gəlinər. Bərabərdir. 1 bölünsün. 3-də 5. Bu da tərsinə çevrilər. Olar 5-də 3. Bu atraflı
daha doğrusu açıq yazı sualı olduğu üçün açıqlarda kodlaşdırma tələb olunur. Ona görə onluq kəsr kimi çalışın yazasız 0,6. Keçirik 65-ci suala. Birinci hədd 8-dir. İkinci hədd mənfi 2-dir. Və biz görürük ki, hər biri 4-də 1-ə vurularaq gedib. Baxım görüm 4-də 1-ə vurulurmu? Hələ bir pozan yoxdur ki buranı. 4-də 1-ə vurulduqda mənfi 2 edir, düzdür. Amma bunu 4-də 1-ə vuranda arada mənfi 2-də 1, mənfi 2-də 1 yoxdur. Daha doğrusu, müsbət 2-də 1 yoxdur. Ona görə uşaqlar burada diqqət etməliyi. Bunun silsiləsi buradan başlayacaq. Bax, mənfi 4-də 1-ə burada dayanmadan hamısı axıra qədər hasil şəklində gedəcək. Mənfi 4-də 1-nin hasili şəklində. Amma qarşıdakı 8 çıx 2 silsilə deyil. Ona görə bizim birinci həddimiz nədir? 8 çıx 2-ni yazdım. Üstünə gəlməliyim S. S-i tapmaq üçün B1 bölünsün. 1 çıx 2 yazmalıyıq. B1-imiz burada 1-dir uşaqlar. 1 çıxılsın, 2 isə mənfi 4-də 1-dir. Olacaq 1 bölünsün 4-də 5. Bu da tərsinə çevirəndə 5-də 4. Yəni cavabımız 0,8. Bu isə 0,8-də aparıb yuxarıda yerinə yazırıq. 8-dən 2 çıxanda 6, üstə gəl 0,8. Testin cavabı isə 6,8. 6,8. Keçirik 66-ya. Deyir ki, ədədləri həndəs silsilənin ardıcıl hədləri olarsa, ikisi tapın. Həndəs silsilədə ardıcıl hədlər haqqında nə demişdik? B1, B2, B3 verilərsə, B2-nin kvadratı kənardakı hədlərin hasilinə bərabərdir. Deməli, nə yazırıq? X çıxılsın, 3-ün kvadratı, ortadakı həddin kvadratı. Bərabərdir kənardakı hədlərin hasilinə. Yəni, x çıx 1,5 vurulsun x-ə. Açaq uşaqlar, müxtəsər vurma düsturundan birinci tərəfi açdıq. Sağ tərəfi də vurub açaq x-ə. X kvadrat çıx 1,5x. X kvadratlar gedir. X-ləri bir tərəfə keçirsə, işarı dəyişəcək. 9-u sağa keçirdirik. Mənfi 4,5x bərabərdir. Mənfi 9-dan isə x-i bölərək 2 alırıq. Deməli, cavab 2. Eyni xassəni tətbiq edirik 67-yə. Ortadakı həddin kvadratı, yəni x çıx 2-nin kvadratı bərabər olmalıdır. Kənardakı 2 həddin hasilinə. Yəni, müxtəsər vurma düsturuna görə yazsaq, x kvadratı çıx 3,5x. X kvadratlar gedir. 3,5x sol tərəfə keçəndə işarəsi dəyişəcək. Olacaq mənfi 0,5x. Bərabər mənfi 4. X də bərabər mənfilər gedir. 4-ü 0,5-ə böləndə 8. 68-ə baxaq. Bütün misallarda olduğu kimi açılışları yazacaq uşaqlar. B3-ün açılışı B1 vur, Q kvadratı da artıq bunlar əzbər bilirsiniz. B5, B1 vurulsun, Q üstü 4-dür. Yəni, bir dənə kiçikdir də qüvvət. B7, B1 vurulsun, Q üstü 6-dır. B9, B1 vurulsun, Q üstü 8-dir. B1 vurulsun, Q kvadratın ortaq vuruq çıxarsam, yuxarıdan qalacaq 1 çıx, Q-dən 2 dənə, yəni kvadratı. Aşağıya baxırıq. B1, Q üstü 6-nı çıxarsam, 1 çıx Q kvadratı qalacaq yenə. Bu mötərizələr ixtisar gedir, bunlar gedir. Q kvadratı ilə Q üstü 6-nı ixtisar edəndə yuxarıda 1, aşağıda Q üstü 4. 1 bölünsün, Q-nün cavabı 3-də 1-dir. 3-də 1 üstü 4. 3-də 1 üstü 4 81-də 1 eləyir. 1-i də 81-də 1-ə böləndə cavab 81. 69-a baxırıq. B5-in yerinə yazıram. B1 vurulsun. 2 üstü 4. Çıx. B8-in yerinə B1 vur. 2 üstü 7. Keçdik məxrəcə. B7-nin yerinə B1 vur. 2 üstü 6. Çıx. B10-un yerinə B1 vur. 2 üstü 9. B1 vurulsun. 2 üstü 4-ü. Kiçik qüvvəti. Ortaq vuruq çıxardıran. 1 çıxılsın. Q-dən 3 dənə qalır bu 7-nin tərkibində. Yəni Q kubu.
B1 vurçu üstü altını çıxardırıq. 1 çıxılsın, Q kubu qalır. 1 çıx, Q kubular getdi. B1-lər ixtisar gedir. Q üstü 4 ilə Q üstü altını ixtisar edəndə 1 böl Q kvadratı qalır. Uşaqlar, Q-nü də 6-da 1 verib. 1 bölünsün 6-da 1-in kvadratı. Yəni 1 böl 36-da 1. Bunu da tərsinə çevirib vursanız 36 olacaq. Yetmişinci sualla devam edirik. Yine de B6'nın açılışını yazıram. B1, Q üstü 5 çıxılsın. B4'ün açılışı B1 vurulsun Q kubu bərabərdir 6. B9'un açılışını yazıram. B1, Q üstü 8 çıxılsın. B7'nin açılışı B1, Q üstü 6 bərabərdir 48. Uşaqlar, yuxarıdan B1 Q üstü 3'ü ortak vuruq çıxarsaq qalacaq Q kvadratı çıx 1. Aşağıdan B1 Q üstü 6'ın ortak vuruq çıxarsaq yenə Q kvadratı çıx 1. Baxın B1'ləri çıxartdınız. Q üstü 8'dən 6'dan da kiçik olanı 6'ını çıxartmalısınız. Q kvadratı çıx 1. Bərabərdir və yuxarını aşağıya böləcəm mən. Kəsir kimi yazıram ki, ixtisarlar geçsin. Buranı ixtisar edəndə 8-də 1 qalır. Bunlar ixtisar gedir. İxtisar gedir. Q kubundan Q üstü 6 ixtisar gedəndə 1 böl Q üstü 3. İxtisar etmək, bölmək deməkdir. Böləndə üstlər çıxılır. Buradan Q kubunu 8 alıram. Q bərabərdir 2. Q-nü tapdım. Bizdən B7-ni soruşur. B7-ni tapmaq üçün B1-i də tapmalıyam mən. Aparıram birinci tənlikdə yerinə yazıram Q-nün 2. Onu da belə olur da. B1 vurulsun 2 üstü 5. 2 üstü 5, 32. Çıxılsın. B1 vurulsun 2'nin kubu. 2'nin kubu 8. Bərabərdir 6. Bu eləyir 24 B1 bərabərdir 6. B1 bərabərdir 6 ilə 24. İxtisar aparsanız 4'də 1. B1-i də bildik, Q-nü də bildik. B7 necə olacaq? B1 vurulsun 2 üstü 6. B1 4'te 1'dir, vurulsun 2 üstü 6. 4'te 1 vurulsun 64. Bərabərdir, ixtisarlar gedər. 4'te 1'i 64'e vuranda 16 eləyər cavab. Deməli 70'in cavabı 16. 71 ile devam edirik. Həndəs sislən 1-ci və 3-cü həddinin cəmi. B1 üstü gəl B3 bərabərdir 20. İkinci və dördüncü həddinin cəmi 80. B2 üstü gəl B4 bərabərdir 80. Bu sislən vuruğun tapın. Yenə də açılışları yazacaq. B1 olduğu kimi B3-ün yerinə B1 vur Q-nün kvadratı. Bu bərabərdir 20-yə. Aşağıda B2-nin yerinə B1 vur Q üstü gəl B4-ün yerinə B1 vur Q kubu bərabərdir 80. Deməli, yuxarıdan B1-i ortaq vuruq çıxarsaq, 1 üstü gəl Q kvadratı bərabərdir 20. Aşağıdan B1 vurulsun Q-nü ortaq vuruq çıxarsaq, 1 üstü gəl Q kvadratı bərabərdir 80. Gəlin bunları tərəf-tərəfə bölək. Tərəf-tərəfə böldüyümüz zaman bu mötərzələr gedəcək, B1-lər gedir. Yuxarıda heç nə qalmırsa 1 yazırıq, aşağıda Q qalır. 20 ilə 80-li ixtisar gedəndə 4-də 1 çarpaz vursaq, Q bərabər 4 alarıq. Bizdən də elə 4-ü soruşurdu, yəni Q-nü soruşurdu. Düzdür mü? 72-yə baxırıq. Həndəs sislənin 1-ci və 3-cü həddinin cəmi 4-dür. B1 üstə gəl B3 bərabərdir 4. 2-ci və 4-cü həddin cəmi 20-dir. Bu sislənin vurğun tapın. B3-ün yerinə B1 vurulsun Q kvadratı yazılır. B2-nin yerinə B1 vur Q, B4-ün yerinə B1 vur Q-nün kubu. Bərabərdir 20. Uşaqlar, yuxarıdan B1-i ortaq vuruq çıxardaq. Onda 1 üstü gəl Q kvadratı qalacaq. Tərəf-tərəfə böləcəm deyə mən bunları birbaşa kəsir xətti çəkirəm. Aşağıdan B1 vurulsun Q-nü çıxarsaq, 1 üstü gəl Q kvadratı qalır. Bərabərdir 4 böl 20. 1 üstə gəl Q kvadratlar gedir, B1-lər gedir, yuxarıda 1, aşağıda Q, bərabərdir 5-də 1, çarpaz vururuq, Q bərabərdir 5.
Deməli 72-ci sualın cavabı 5. 73-ə baxırıq. Plan açılışını yazaq uşaqlar. B1 olduğu kimi B4'ün yerine B1 vurulsun 2'nin kubu, B10'un yerine B1 vurulsun 2 üstü 9 yazılır. Onda alırsınız B1'den 3 tane. B1'in kubu. 2'den ise 3 tane burada, 9 tane burada, 12 tane. Biz bu kuba bölünür diye her biri 3'e bölürüm kuvveti. Bu şekilde yazırım. 8'de 2'nin kubu. Kubları açsam B1 vurulsun 2 üstü 4'ün cevabını alırım 2. B1 vurulsun 2 üstü 4'ün cevabı 2 ise bizden ne soruşulur? B3 vurulsun B7. Orta hədd göre de gedə bilirsiniz açılışla da. B3'ün yerine B1 2 kvadratı, B7'in yerine B1 2 üstü 6 yazardıq. B1'den 2 dənə deyini kvadratı, 2 dənə burada, 6 dənə burada, 8 dənə. Ve bunu B1 vurulsun 2'nin üstü 4'ün kvadratı şeklinde yazabilirim. Bunun cevabını 2 tapdığım için 2'nin kvadratı cevabı yiyecek 4. Deməli 74-cü suala devam edirik uşaqlar 74'də. İlk en həddinin cəmi SM bərabərdir 2 vurulsun 3 üstü en çıxılsın 2 düsturu ilə verilən həndəsizlən vurğunu soruşur. Vurğunu tapmaqdan ötürü B2'ni B1'e bölməliyik. Deməli B2 tapılmalıdır, bir də B1 tapılmalıdır. S1'i tapaq, S1 B1 deməkdir. Yəni bir həddin cəmi ilə birinci həddi. Burada en ilə yazmışam, 4 oxşuyur. Deməli 2 vurulsun, 3 üstü 1, çıxılsın 2, bərabərdir 4. S2'ni tapaq, S2 B1 ilə B2'nin cəmidir. Ama biz düsturda en'in yerine 2 yazarak S2'ni hesablayacağız. 2 vurulsun, 3 üstü 2, çıx 2. Yani 16. Demek ki B1'in cevabı 4 idi uşaqlar. Onda B2'nin cevabı gerek 12 olsun ki 4'dan 12'ni toplayıp 16 alalım. Demek ki B1 4 idi, B2 oldu 12. Q'nü de tapmaqdan ötürü B2'ni B1'e bölmeliyim. Yani 12'ni 4'e bölürük. Q'nün cevabını alırıq 3. Keçirik 75'e. B1, B2, B3'ün cəmi açılışlarını yazıram. B1, üstə gəl B2'nin yerine B1 vur 2, üstə gəl B3'ün yerine B1 vur 2 kvadratı bərabərdir 6. B4'ün yerine B1 vur 2 kubu, çıxılsın B1 olduğu kimi bərabərdir 18'dir. Onun vurğunu tap. Yuxarıdan B1'e orta vuruq çıxardıram. 1 üstə gəl 2, üstə gəl 2 kvadratı qalır. Aşağıdan B1'e ortak vuruq çıxardanda 2 kubu çıx 1 qalır. Bərabərdir 18. Gəlin bunları tərəf-tərəfə bölək. B1'lə gedəcək. Sürətdə qalır 1 üstə gəl 2 üstə gəl 2 kvadratı. Aşağıda 2 kubu çıx 1. 2 kubu çıx 1'i kublar fərqi düsturuna görə 2 çıx 1. Sonra birincinin kvadratı, birinci ilə ikincinin hasili üstə gəl ikincinin kvadratı. 6 ile 18'de ixtisar etdiyimiz zaman 3'te 1. Şimdi fikir verin, burada yeniden ixtisarlarımız var. 1 kalır sürətdə, aşağıda 2 çıxılsın 1, bərabərdir 3'te 1. Yəni 2 çıx 1 bərabərdir 3'e, 2 bərabərdir 4'e. Burada 2'ni 4'e alırıq. Keçirik 76'ya. 76'da eyni sualda fikir verin, bu hissəsi eynidir. Sadece cevapları farklı ədədlərdi. Yine açılışı yazırıq 76'da. Sadece olarak burada ixtisar edən sonra 1 böl 2 çıx 1 kalacak. Sol taraf tamamıyla eynidir. Sağ tarafta 6 ile 18'in yerine 26 ile 78 yazılıb. Tamamıyla eynidir sol taraf. Ona göre bu ixtisardan sonraki hissini mən yazdım. Deməli 1 böl 2 çıx 1 bərabərdir 3'də 1. Yenə 2 çıx 1 bərabərdir 3. 2 bərabərdir yenə də 4 alınacaq cavab. 77-ci sualla devam edirik. Sual fərqli sualdır. Əvvəl illərdə olimpiadalarda da istifadə olunmuş bir sualdır uşaqlar.
S bərabərdir 6'da 1, üstəgəl 2 böl 6'nın kvadratı, üstəgəl 3 böl 6'nın kubu, üstəgəl nöqtələr M böl 6 üstü N, üstəgəl yenə davam edir. Yəni bu sonsuz silsilədir, gördüyünüz kimi. Amma hələ silsilə deyil, ha. Sonsuzluq var burada, amma silsilə deyil. Çünki silsilə olması üçün eyni bir ədədə gərək vurula. Burada eyni bir ədədə məxrəc vurulur 6'ya, amma sürət 1, 2, 3, 4 toplanılır da. Burada hələ ki silsilə yoxdur. Amma o silsiləni biz yaradırıq indi necə? 5S istəyir bizdən. 5S-i biz bunları hər birin 6'ya vuracağıq. Ona görə 6S-lə S-in fərqi kimi göstərəcəm. 6S-dən S çıxanda 5S də düzdür mü? İndi yuxarıda mən 6S-i yazıram. S-dən yuxarıda. 6-nı, 6-da 1-i 6-ya vuranda, baxın, bunun hər birini götürüb 6-ya vuracağım da, 1 eləyir. Üstəgəl, 6-da 2-ni, daha doğrusu 6-nın kvadratında 2-ni 6-ya vursam, bura 1 vur 6 yazsam, 6-nın kvadratı ilə bu 6 gedir, qalır 6-da 2. Baxın, yazıram, üstəgəl, 6-da 2. Sonra, üstəgəl, bu ifadəni vursam, 6'ya, burada təsəvvür edin ki, 6'ya vurulur. Bununla bu kub gedər, məxrəcdə 6'nın kvadratı qalar, sürətdə 3. Onları silirəm. 6'nın kvadratı, sürətdə 3 və s. Bu qayda ilə gedəcək. İndi, mən dedim ki, 6S-dən S çıxsaz, 5S verəcək. Düzdür mü? 5S bərabərdir. Biri saxlayıram. 1, üstəgəl məxrəcləri eyni olanları çıxıram. Baxın, bundan bunu çıxanda qalır 6'da 1. Sonra 6'nın kvadratında 3'dən, 6'nın kvadratında 2'ni çıxanda qalır 6'nın kvadratında 1. Və s. Bu davam edəcək bu qayda ilə. Və baxanda görürsünüz ki, burada silsilə yaranır artıq. Sonsuz həndə silsilə. Neyə görə? 6'da 1'ə vurula vurula gedir. Sonsuz səndə silsilən cəm düsturu da B1 bölünsün 1 çıxaq QI idi. Sol tərəfi də 5S-di deyə yazdım 5S. İndi 5S bərabərdir. B1-imiz 1-di. Q də 6'da 1-di. Ona görə 1 çıx 6'da 1. Yəni 1 bölünsün 6'da 5. 1 böl 6'da 5 o da bərabərdir. Tərsinə çevirəndə 5-də 6. 5-də 6-nı da cavab eləyir. 1 tam 12. Bizdən də 5S soruşmuşdu. Deməli, testin cavabı olacaq 5-də 2. Baxın, həllini yazdım. Belə baxın, qeydlərinizi götürün. 1 tam 12. 78-ci suala baxaq. Sonsuz həndəsi silsilələri üçün uyğunluğu müəyyən edin. Hər birinin S-i tapılmalıdır. S-in düsturu nədir? Birinci üçün yazıram. S bərabərdir. B1 bölünsün 1 çıx Q. B1-i 3 veribdir. Bölünsün 1 çıx mənfi 2-də 1. 1-dən mənfi 2-də 1 çıxanda 2-də 3 eləyir. 3-lər ixtisar gedir. 2-də tərsindən yuxarı qalxır. Deməli, cavab olur 2. Deməli, 1-ə uyğun gələcək D variantı. 2-yə baxırıq, eyni qayda ilə silsilə cəmi sonsuz silsilələrdə B1 bölünsün 1 çıxaq 2-dür. B1 mənfi 3 bölünsün 1 çıx 2-də 1. Eləyəcək, mənfi 3 bölünsün 2-də 1. Bunu da tərsinə çevirib vursanız, cavab eləyəcək, mənfi 6. Yəni, B variantı 2-yə uyğundur. 3-ə baxaq. S bərabərdir, B1 bölünsün 1 çıxaq 2. B1 3-dür, bölünsün 1 çıx, Q-nün də cavabını 2-də 1 verib. Bərabərdir, 3 böl 2-də 1, tərsinə çevirib 1-də 2-yə vuranda cavab 6, deməli 3-cü uyğundur C variantı. 1-də 2-B-C, B-3-C. Keçəm 79-a. Deməli, 79 da eyni qayda ilə gedir uşaqlar. Cəmi bircə dənə düsturdan istifadə eləyəcəyik. B1 bölünsün 1 çıx Q. B1-in cavabı 6-dır. 1 çıx Q də 2-də 1-dir və salam. 1-dən 2-də 1 çıxanda elə 2-də 1, 6-nı da 2-də 1-ə böləndə tərsinə çevrilib vurulur. 2 6-ya cavab eləyir 12. Deməli, birinci testin cavabı olacaq D variantı. Keçirik 2-yə.
Yine S bərabərdir B1 bölünsün 1 çıx Q. B1 mənfi 6'dır. 1 çıx Q mənfi 2'də 1'dir. Mənfi 6 bölünsün 1 üstə gəl 2'də 1, yəni 2'də 3. Bunu tərsinə çevirib vursanız 3'də 2'yə cavab eləyəcək. Mənfi 4. 2'yə C variantı. 3'ə baxaq. Yəqin sərbəst yazıb sonra yoxluyursunuz da uşaqlar artıq bunları əzbərləməlisiniz. Bunu yazmaq artıq sizin əlinizdə heç nə olmalıdır. Q'nin yerini mənfi 2'də 1. 6 bölünsün 2'də 3. Tərsinə çevirib vururuq 3'də 2'yə cavabımız eləyəcək müsbət 4. Deməli 3'ə də uyğun gəlir Y variantı. 80-ci sualla devam edirik. 2 sualımız qaldı. 80-ci sualla devam edirik. Birincidə B-N'in düsturu verilibdir. 3 vurulsun 2 üstü N. Sislə vurğun soruşur. Sislə vurğunu tapmaq üçün B2 bölünsün B1 hesablanmalıdır. Uşaqlar, B2'nin yerinə 3 vurulsun 2. Baxın, burada N'in yerinə 2 yazılır. Bölünsün B1'i tapanda N'in yerinə 1 yazılır. Və ixtisarlar gedir, qalır Q2. Deməli, birincidə sislə vurğu 2'dir C variantı. C 1'ə uyğundur. 2'ye baxaq. BN bərabərdir. 3 vur. 2 üstü mənfi N. Səsim getdi. Deməli, uşaqlar. BN'in düsturu verilibdirsə, siz nə etməlisiniz? Q'nü tapmalısınız. B2'ni B1'ə bölməlisiniz. 3 vurulsun 2 üstü N'in yerini 2 yazırsınız. Mənfi 2 bölünsün. 3 vurulsun 2 üstü mənfi 1. 3'lər gedir. 2 üstü mənfi 2'ni 2 üstü mənfi 1'e böləndə qalır 2 üstü mənfi 1. O da 1 bölünsün 2 deməkdir. Onluq kəsir kimi yazsanız 0,5 2'ye uyğundur D variantı. 3'ə baxırıq. BN bərabərdir. 2 vurulsun 3 üstü N. Q B2 bölünsün B1 deməkdir. B2'ni tapanda düsturda N'in yerine 2 yazırsınız. 2 vurulsun 3 üstü 2. B1'i tapanda N'in yerine 1 yazırsınız. 2'lə gedir, 3'ün kvadratın 3'ə böləndə cavab 3. Deməli, sislə vurğu olacaq A variantı 3. Sonuncu suala baxırıq. Eyni qayda ilə eyni məntiqlə gedir. BN'in düsturu verilib 4 vur 5 üstü mənfi N. Deməli, sislə vurğunu tapmaq üçün B2'ni B1'ə bölməyimiz kifayətdir. B2'ni tapanda N'lərin yerində düsturda 2 yazacaqsınız. 4 vur 5 üstü mənfi 2. B1'i də tapanda 1 yazacaqsınız. Onda 4'lər ixtisar gedir. 5 üstü mənfi 2 ilə 5 üstü mənfi 1 ixtisar gedəndə yuxarıdan aşağı çıxılır mənfi 1 qalır. O da 5'də 1 deməkdir. Onluq kəsir kimi 0,2. Y variantı. Deməli 2'yə baxaq. Deyəsən çox danışdım. Səsim getdi uşaqlar. BN bərabərdir. 5 vurulsun 4 üstü mənfi N. Q bərabərdir. B2 bölünsün B1. B2'ni tapmaq üçün 5 vurulsun 4 üstü mənfi 2 bölünsün B1'i tapmaq üçün 5 vur 4 üstü mənfi 1. 5'lər ixtisar gedir. 4 üstü mənfi 2'nin 4 üstü mənfi 1'ə böləndə yuxarıda 4 üstü mənfi 1 qalır. O da 4'də 1'dir. Yəni 0,25. D variantı 2'yə uyğundur. 3-cüyə baxırıq. BN bərabərdir 4 vur 5 üstü N. Yəni Q bərabərdir B2 böl B1 kimi yazsanız 4 vur 5'in kvadratı böl 4 vur 5 üstü 1. Müsbət 1. N'in yerini 1 yazdıq. İxtisar gəlsə 5 üstü müsbət 1 qalır. O da 5 deməkdir. Yəni A variantı 3'ə uyğundur. Deməli, əziz dostlar, bu bölmənin izahı bitdi. Sizlərdən bir bölmə qalıb, onu da paylaşacağım. Əgər paylaşımlar sizin üçün faydalıdırsa, rəy bölməsində öz fikirlərinizi bildirməyi, kanala abunə olmağı və bildirişləri açıq saxlamağı unutmayın ki, yeni videolardan xəbərdar olasınız. Hələlik özünüzə yaxşı baxın.